Türkiyəli alim zəlzələ üzrə mütəxəssis geofizik Övgün Ahmet Ercan Almanya'nın Der Spiegel jurnalına müsahibə verib. Profesor Ercan zəlzələ nəticəsində ölənlərin sayının 100 mini keçə biləcəyini açıqlayıb. Hazırda hesablamalar bunu göstərir. 100 mindən çox insanın ölmə ihtimalı var. Nə qədər dağıdılmış bina aşkar edilsə, qurbanların sayı da bir o qədər çox olacaq, deyə Türkiyəli alim bildirib. Geofizik Alman jurnalistin qurbanların sayının 100 mindən çox ola biləcəyini necə təxmin edirsiniz sualına belə cavab verib. Zərər çəkmiş ərazi 330 km məsafədə 10 əyaləti əhatə edir. Burada 13 milyondan çox insan yaşayır. Deməli, söhbət Yunanistandan da çox əhalisi olan bir ərazidən gedir. Məlumdur ki, iki güclü zəlzələ nəticəsində 7000-ə yaxın bina dağılıb. Hesablamalarıma görə təxminən 200000-ə yaxın insan dağıntılar altında qalıb. İndiyə dək sadəcə 8000-dən çox insan xilas edilib. Zəlzələ mütəxəssisi sonda Türkiyənin ən böyük fəlakətlərindən biri ilə qarşılaşdığını bildirib.